Sporta saytının statistikasına görə Neftçi son 3 mövsümün şəxsi rekordunu müəyyənləşdirib. Bakı təmsilçisi bunu evdə Araz Naxçıvanı məğlub edərək bacarıb. Qazanılan 2-1 hesablı qələbə ölkə çempionatında ardıcıl 4-cü qalibiyyət olub. Bununla da komanda 3 mövsüm sonra ilk dəfə 4 oyunda 12 xal toplamağı bacarıb. Ağqaralar 3 oyundan 3 qələbə qazandırdan sonra Muxtar Respublika təmsilçisini də üstələyərək 1294 günlük həsrətə son qoyub. Paytaxt klubu sonuncu dəfə 2022-2023 mövsümündə eyni uğura imza atıb. Neftçi həmin vaxt Zirəni, Sumqayıtı, Qəbələ və Səbaili məğlub edib. Seriyaya isə Qarabağlı oyunda 1-3 hesabı ilə son qoyulub. Ağqaralar növbəti turda Zirə ilə qarşılaşacaq. Flaqman Avrokuboklara vəsiqə uğrunda əsas rəqibini məğlub etsə, 4 mövsüm öncəki rekordu da təkrarlayacaq. Həmin mövsüm gümüş medalçı olan Neftçi, Şamaxı, Sabah, Səbail, Sumqayıt və Qəbələni xalsız qoyaraq ardıcıl 5 qələbəni sıralamışdı. Qeyd edək ki, hazırda aktivində 43 xal olan Neftçi turnir cədvəlinin 5-ci pilləsində qərarlaşıb.